Bakı şəhərində sistem əhəmiyyətli 220 kilovoltluq yarım stansiya tikilir. Bununla da Bakı şəhərinin elektrik enerji təchizatında birbaşa əhəmiyyət kəsb edən 220 kilovoltluq yarım stansiyaların sayı 7-yə çatdırılır. Belə ki, 1932-ci ildə tikilən və istismar müddətini bitirən ən qədim yarım stansiyalardan biri olan 110-35-6 kilovoltluq qala yarım stansiyası sökülüb, gərginlik sinifi 220-110-35-6 kilovoltluq gərginlik sinifinə keçirilərək yenidən inşa edilir. Azərenerjinin balansında olan yarım stansiyada yeni 220 kilovoltluq gərginlik sinifi yaradılmaqla yanaşı, 110 kilovoltluq paylayıcı qurğu açıq, 35 və 6 kilovoltluq paylayıcı qurğular isə qapalı şəkildə tam yenidən qurulur. Yarım stansiyanın ümumi gücü 150 megavolt amperdən 550 megavolt amperə qaldırılır. Rəqəmsal qaydada yenidən qurulan yarım stansiyada yeni idarəetmə mərkəzi tikilir. Burada yerli SCADA, əks qəza, mühafizə avtomatika, sabit və dəyişən zəryan qurğuları ilə təchiz olunmuş idarəetmə sistemi yaradılacaq. Aktivlərin, proseslərin idarə edilməsi, qüsurların vaxtında aradan qaldırılması, açılıb qoşulma əməliyyatları proqram təminatı vasitəsilə avtomatik həyata keçiriləcək. Yarımstansiyanın 220 kilovoltluq ötürücü şəbəkə ilə əlaqələndirilməsi üçün 220 kilovoltluq 3-cü hövsan və 4-cü zabrat hava xətlərinin giriş-çıxış sxemi ilə qoşulması və şimal elektrik stansiyasından 220 kilovoltluq 2 dövrəli elektrik xəttinin çəkilməsi nəzərdə tutulub. Azərenerji tərəfindən bu yarım stansiyanın yenilənməsi ilə şimal elektrik stansiyasında istehsal olunan enerjinin etibarlı ötürülməsinə, ötürücü sistemin optimal yük rejiminə, istehlakçıların daha keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təchiz edilməsinə, eləcə də texniki itkilərin azaldılmasına nail olunacaq.